Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə şəxsi tikili bir həyət evi çəkib təqdim edirəm. Evimizin qonaq otağıdır. İndi həyətini də sizə göstərəcəm. Yəni nə əşya görürsə hamısı qalır. Bax burada qəttəzə kondisioneri də heç işlənməyib. 1500 manat alınıb. İnterneti var. Evimizin birinci yataq otağıdır. Bu da ki ikinci yataq otağıdır. Yeri ideal. Xırdalan şəhərində 28-ci məhəllədə. Düz binaların yanındadır. 2 və 9 nömrəli məktəbə tam yaxınlığında. Burada da ki hamamla ayaq yolsu, qaz su işıq daimidir. Və həyətinə çıxardır. Və həyətinə çıxar. Bax bu da onun həyətidir. 5 daş kürsü üzərində tikilib. Bax belə bir həyəti. Hazır kupçalı, tam əşyalı. Qiymət 75 min manat. Kim alsa Allah xeyir etsin.